Siz bizim kənd kəsərlərimizin hamısını yandırdınız. Bizim kəndçilərin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bugün amma gəlib burada... İndi görürsən, bir ev də yandırmamışıq, qoymamışıq. Sən görürsən, hələ də gülümsəyərək danışırsan, amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən erməni olaraq bizim əslimizə, nəslimizə, kökümüzə problem yaratmışsan. Sən buradakıları görürsən, burada onlarla əskəri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, qardaşı şəhid olubdur. Sənin oğlun, sənin bacın oğlu, sənin qardaşın oğlu, sənin əslin, nəslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, mənə də qardaş demə, məndən sağ qardaş olmaz. Dayı, danlama, dayı. Sən ermənisən ona görə ki. Amma sən görürsən, bunlar sənə bax, bax, bu şansı yaradır. Sən bu özüvə aid olan bu zirzibili yığışdır getmə. Bir də axırıncı səfər olsun, get, hər bir erməniyə çatdır. Axırıncı səfər olsun. Bir də bizlə düşmənçilik eləmək istəyirsiniz. Alo. Öldürdü, biz eləməmişik. Az danla, dayı. Biz eləməmişik onu. Biz eləməmişik, o düşmənçilik. Mən fəhlə adamam, nə bilim, böyüklərinə yaradır. Biri oradan belə eləyir, deyir belə elə, biri də oradan deyir belə elə, nə bilim mən? Fəhlə, fəhlə, bura haradır? Bura adam rayonudur, ha? Sən nə cırdırırsan onda burada? Hə, mən burada yaşamıram, mənim evim ortadır. Hə, sən burada nə cırdırırsan, bəs bura nəyə gəlmişsən? Hə? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın buradan. Tez! Tez ek! Biraz cəhd tərpən. Bu qədər ola bilməz. Bu qədər ola bilməz. Biraz tez yığın, gedin. Ey! Onu başa sal, telefondan istifadə eləməsin. Sən bir telefonu qədər. Qədər telefonu. Alacam indi onu bir dəqiqə. Oxa cümbut, şu. Sın svayı jopu! Su kayığını! Karey! Hazır olursunuz burada, her şeyi götürürsünüz. Biz de bana bakırız. Ona denen bayrağı eline yere koymasın. Hadi ne bayrağı eline yere koyma. Beni tırkıt bayrağı.